Düz 35 ildir ki, Qərbi Azərbaycanə qayıtmaq istəyi onları bir an belə tərk etmədi. Hafizələrindəki atababa yurtlarının xəyalları ilə yaşayıb böyüməkdə olan nəsillə hər dəm xatırlatdılar. Qaydacaqlarının ümid azalsa da tam itməmişdi, lakin Qarabağa qayıdışın yaşandığı bir dövrdə Qərbi Azərbaycanə də dönməyin mümkünlüyü bu gün reallığa çevrilir. Mən əslən Qərbi Azərbaycanın Vedbasar mahaləsinin Şırlan kəddindənəm. Həmin kənddə, həla 19-cu əsrin axırlarında mənim ulu babam salıb 1936-cı ildə babamın ailəsini və kəndin bütün cəmaatını sürgün eliblər Orta Asiya çöllərinə. Orda neçə il yaşadıqdan sonra 1949-cu ildə gizlin yolla öz dədəbaba yurdlarına qayıtmaq istəyiblər. Bir 10 il yaxında orada yaşadıqdan sonra bir daha qayıdıblar demək doğma yurdlarına. Bir şir olan kəndi yox, Vədibasar məhəllənin onlarla kəndi, dağ kəndləri sürgün edildikdən sonra deməli tamam dağıdılmış, biran qoyulmuşdu. Ermənlərin qərbə Azərbaycan da törətdiyi müsibətlər tarix boyu davam edib. Azərbaycan kəndlərini dağıtmaq yandırmaq, soydaşlarımızı didərgin salmaq mənfur niyyətlərin işi olub. Ötən əsrdə Ermənlər tərəfindən 4 dəfə deportasiyaya məruz qalan Azərbaycanlılar bunun ağrı-azısını yaşayıb. Göçə mahalı Ulu o, o, Oğuz elidir. E, mən e, qürur duyuram ki, mən Qərbağ Azərbaycanlıyam. Bizim təbii ki Qərbi Azərbaycan e, təbii ki bizim tarixi dəzə baba torpaqlarımızdır. Bunlar tarix boyu soy qırmı törədilər. Tarix boyu kinətçi törədilər. Bütün Qərbi Azərbaycandan 200 minlərdən artıq Azərbaycanlı deportasiya olundu. O cümlədən bizim kəndimiz də Xalça kəndi həmin dövrdə deportasiyaya məruz qaldı. Bizim kənddə erməni axıq saqqalların törətdikləri vəhlilikləri canlı şahidiyam. Həmin dövrdə qadınları, kişiləri yığdılar bir yerə. Bizim qonşumuz e, Rəhşəndə müəllimə var idi. Onun qulağından sırğan necə dartmaqları mənim gözümün qabağındadır. Qonşumuz Mədnəxana var idi. Yusup Əmmədlin arvadı. Onu necə döydülər, vəhşilik göstərdilər. Ermənilər son belə vəhşiliyi nəinki tarixi torpaqlardan deportasiya, eləcə də Qarabağdan qaçqın və məcburi köçkünlüklə yekunlaşdı. Azərbaycanə pənah gətirənlər elə bu torpaqda da əzab-əziyyətlə qarşılaşdı. Xarbi Azərbaycanlıların 1988-ci il soyqırımı. Burada demək, Səylə rayonlar üzrə hamsı qeydə alınub, nə qədər insanlarımızı orada məfə eliblər. 200.000-ə yaxın insanı məcburi deportasiya etdiflər və onların mülkləri, malı, hər bir şeyi var, dövlət illər boyu qazandıqları varidatları hamsa Ermənlilərə qalır və axırıncı bəxhliklərin nəticəsi olaraq Oradan qovalanmış 200 minindən çox Azərbaycanlı, Azərbaycanın demək olar ki 60 rayonunun 60-ında da paylanıb, bəzi ailələr hətta Rusiyaya getməyə məcbur oldu. Azadlığına qovuşan Qarabağdan sonra Qərbi Azərbaycana da qayıdışın aktuallaşması solan ümidlərin reallığa çevrilməsinə səbəb oldu. 35 ildə o hisslər bizi heç vaxt tərk etmədi. Amma biz ümidlərlə yaşadıq. Xəyallar qurduqca öz torpaqlarımıza qayıdırıq. Son dövrdə hörmətli Ali Başkomandan, cənab prezidentin e, Qərbi Azərbaycanə qayıdış birliyinə verdiyi dəstək və İctimai Şuranın yaradılması bizdə əminlik yaratdı ki, biz tezliklə tez bir zamanda öz torpağımıza qayıdacağıq. Biz inanırıq ki, tezliklə öz torpaqlarımıza qayıdacağıq. İndi beynəlxalq hüquq çərçivəsində Qərbi Azərbaycanə qayıdış planı hazırlanır. Bu bir tarixi Azərbaycan xalqının əzmkarlığını bütün dünyaya sübut edəcək tarixi hadisə olacaq. Elnur Vahidovlu, Ramin İmranovlu Gəncə. Biz bütün dünyaya 30 illik Ermənistan işğalından torpaqlarımızı azad etdikdən sonra böyük qaydışı artıq nümayiş etdiririk. Əlbəttə ki, qərb azərbaycanlılarının da öz atababa yurdlarına qaydışının təntənəsini yaşada yaşayacağı və göstərəcəyi.